Bakının mərkəzi küçələri hər zaman öz müasirliyi və təmizliyi ilə həm yerli sakinlərin, həm də turistlərin diqqətini cəlb edib. Lakin çox təəssüf ki, paytaxtın mərkəzindən uzaqlaşdıqca səliqəli və təmiz küçələri baxımsız və zibil dolu ərazilərə əvəz edir. Elə əməkdaşlarımız da bu cür atsız küçələrdə və tullantılarla zəngin olan qəsəbələrdə olub. Görünür, aidiyyatı qurumlar Bakının mərkəzini diqqət mərkəzində saxlasalar da, mərkəzdən kənar ərazilər necə deyərlər, gözdən uzaq, könüldən də iraq düşüb. Amma unutmaq lazım deyil ki, Bakı yalnız mərkəzdən ibarət deyil, ətraflı materialdır. Bakı küçələrindən biri, qida tullantıları, yemək qalıqları ilə zəngin ərazi. Söhbət Sabunçu rayonu Maştağı qəsəbəsindəki atsız küçələrdən birindən gedir. Şahidə olduğumuz bu mənzərə heç də ürək açan deyil. Sakinlərin sözlərinə görə, bura artıq bir neçə ildir ki, bərbat vəziyyətdədir. Aidiyyət üzrə qurumlara müraciət etsələr də fayda yoxdur. Günü-gündən zibillər çoxalır, ərazi zibil poligonunu xatırladır. 35 ildən çoxdur mən burada yaşayıram. Nə zibil vedrəsi görmüşük, nə zibil yeşik. İcra hakimiyyətinə müraciət eləmişik, kənd sovetinə müraciət eləmişik, heç nə demirlər. Deyirlər, hə, baxılacaq, qoyulacaq siz üçün də yeşik, heç nə yoxdur. Elə bu cür nə yeşik. Bizdən zibil pulu arayışa gelirsən, zibil pulu istəyir. Özümüz öz gücümüzə aparıq kilometrlərlə arabada, əlimizdə aparıq kanal deyilən bir yer var zibilxana. Atırıq ora, qarşıda sizdə zibilxana evlərinin yanında uşaqlar itin qorxusundan məktəbə getmir. Dəfələrlə uşaqları qapıbdır, dişləyibdir, xəsarət yetiribdir zibilə görə. Sakinlər onu da qeyd etdilər ki, zibillər ərazidə uzun bir zaman qaldığından evlərə kəskin qoxu gəlir. Bu da onlara narahatlıq doğurur. Çıxış yolunu zibili yandırmaqda görürlər. Amma hərçənd bu da düzgün seçim deyil. Müşahidələrimizi davam etdiririk. Bu dəfə Binəqədi rayonu 3-cü mədən adlanan əraziyə gəlib çıxırıq. Məkan fərqli olsa da vəziyyət eynidir. Zibil qutusundan aşıb daşan tullantılar iyi verən sahə. Belə ərazilərin sayı nə birdir, nə deyil ki. Çəkiliş apardığımız Maştağı qəsəbəsindəki vəziyyətlə bağlı ilk olaraq Sabunçu rayon icra hakimiyyətinə müraciət etdik. Müsahibə vermək istəməsələr də şifahi olaraq bildirdilər ki, ərazidə vəziyyət o qədər də kritik deyil və hər gün təmizlik işləri aparılır. Binəqədi rayon icra hakimiyyəti isə 3-cü mədən adlanan ərazidəki vəziyyətə belə aydınlıq gətirdi. Sözü gedən ünvanda yaranmış problemin səbəbi texnikalarda yaranan müvəqqəti nasazlıq idi. Problem qısa zamanda öz həllini tapacaqdır. Məsələ nəzarətimizdədir. Ümid edirik ki, bu və buna bənzər digər məsələlər tezliklə həllini tapacaq. Unutmayaq ki, sağlamlığımız ətraf mühitdən asılıdır. Rəqsanə Nəzirova, Rizvan Əkbərli, İTV Xəbər.